Baxın, baxın. Bax, Cəbrayıl şəhəri nə günə salıb, mənfur düşmən. Bütün dünya bunu görsün. Görsün və bilsin. Hansı yaramaz düşmənlə biz üz-üzəyik. Bütün binaları dağıdıblar, talan eləyiblər. Onların məqsədi var idi. Heç vaxt bundan sonra burada azərbaycanlı insanlar yaşamasınlar. Yaşayacağıq. Əbədi yaşayacağıq. Hamısını bərpa edəcəyik. Hamısını. Baxın, nə günə qoyub. 30 il ərzində bu barədə hansısa bir beynəlxalq qurum bir məsələ qaldırıb mı? Burada monitoring aparılıb mı? İndi bütün dünya görəcək. Nə günə salıblar Cəbrayıl şəhərini.